Sıra hazır. Müptəla xəbər uzlaşması ilə bağlı uşaqlar 2020-ci 18-də də sual var idi. 19-da da sual var idi və 2020-ci ilin magistr qəbulunda müptəla xəbər uzlaşmasının qaydasından istifadə eləmişdi. Yəni bir mövzu var idi ki, hansı ki o mövzuda uşaqlar iki variant arasında qalırdılar və son olaraq uzlaşmanın qaydasını bilməli idilər ki, orada gətirib həmin qaydaya uyğun cavabı tapa bilsinlər. Nədir bəs müptəla xəbər uzlaşması? Əgər müptəla təkdirsə xəbər təkdir olur. Müptəda cəmdədirsə, xəbər də cəmdə olur. Bunun da özünün bəzi qanunları var ki, biz xəbəri seçəndə hansı faktorları diqqət etməliyik. Birincisi, biz onu bilməliyik ki, uşaqlar, xəbərdən sonra gələn hissənin, baxın, yazıram ki, bura müptəda, sonra yazıram xəbər. Xəbərdən sonra gələn hissənin, bax, bu hissənin, xəbərə bir dəxli yoxdur. Əgər xəbər müptəla ilə uzlaşırsa, müptəla da həmişə harada gəlir? Xəbərdən əvvəl gəlir, cümlənin əvvəlində gəlir. Müptəda həmin xəbərin tək fəil cəm olmasını təyin edir. Xəbərdən sonra 50 dənə cəm isim istəyir olsun. Xəbərdən əvvəl bir dənə tək söz varsa, tək isim varsa, xəbər həmin tək isimdən asılıdır. Birincisi nəyi bilməliyik? Ardıcıl ifadələrdə, yadınıza gəlirsə, mən uzlaşma mövzusunda demişdim. 2 dənə, 3 dənə ardarda sözlər gəlirdisə, mən həmişə hansı sözə baxırdım? Sonuncusuna baxırdım, düzdürmü? Əgər ardarda ifadələr gəlirsə və aralarında söz önü falan heç nə yoxdursa, həmişə sonuncu ifadəyə baxacağım. Bu nə deməkdir? Baxın, məsələn, deyirəm ki, this handsome clever boy. Bu yaraşıqlı və gözəl oğlan, ağıllı oğlan. Is taking part in competition. Yarışda iştirak edir. Baxıram nəyə? Ən sonda gələn isim hansıdır? Boy. Boy necədir? Təkdə. Xəbər necə olmalı? Təkdə olmalı. İz yazıb xəbəri təkdə vermişəm. Yəni ardıcıl ifadələrdə, yəni ardarda gələn 3-4 dənə ifadədə aralarında söz önüdür falan heç biri yoxdursa, həmişə ən sonda gələn ifadəyə baxmaq lazımdır. Və yaxud da Silk Clothes Shop, İpək Paltarlar Mağazası. Baxın, 3 dənə isim var. Hansı isimə baxmalıyam? Ən sonuncu gələn isimə. Shop necədir? Təkdə. Voz yazıb xəbəri təkdə vermişəm. A few old rusty machines, kifayət qədər paslanmış köhnə avadanlıqlar, texnikalar have been repaired, təmir edilibdir. Ardarda ifadələr gəlir. Hansı isimə baxmalıyam? Ən son cismə. Machines necədir? Cəmdə. Have yazıb xəbəri cəmdə vermişəm. Some printed story books, bir neçə çap olunmuş hekayə kitabları. Ən sonda gələn ismə. Books necədir? Cəmdə. Xəbər necə olmalı? Cəmdə olmalı. Ar yazıb xəbəri cəmdə vermişəm. Yəni uşaqlar ardıcıl ifadələrdə biz həmişə sonuncu gələn hissəyə baxırıq. Cəmdəsə cəmdə, təkdirsə təkdir. Bu birinci qayda. Bir 12-13 tane qayda öyrənəcəyik bugün. Amma hamısını inşallah ki məntiqlə yada saxlayacaq. Qeyri-adi bir şey yox. Bir də kimin nə sualı varsa elə yerindəcə soruşar deyərəm. İkinci qayda. Oflu birləşmələrdə və söz önlərində əvvəlki hissəyə baxırıq. Bu nə deməkdir? Size bir oflu birleşme veribdi. The list of the student, talebelerin siyahısı. Həmiş oflu ifadə uşaqlar, oftan evvela baxın. Oftan evvel list necədir? Təkdə. Xəbər necə olmalı? Təkdə olmalıdır. Həz yazıb xəbər təkdə vermişəm. Orada artıq talebelere göre mən həv yaza bilmərəm. Çünki söhbət talebelerden yox, onların siyahısından gelir. The list of the students. Oflu ifadə, oftan evvela baxırıq. A few piece of paper were collected. Oflu ifadə oftan əvvəli baxıram. Pieces necədir? Cəmdə. Xəbər necə olmalı? Cəmdə olmalı. Düzdür. Böyle yazıb xəbəri cəmdə vermiş. Children at our school. Bir oflu ifadələrdə, bir de söz önlərində. Baxın, on, in, at, about, between, with, to. Ən çox istifadə olan söz önləri bunlardır. Bunlarda həmişə əvvəlki hissəyə baxıram. Cəmdəsə cəmdə olur, təkdəsə təkdə olur. Burada benim gözüme bir at söz önü dəyir. Ətdən əvvələ baxmalıyım. Söz önündən sonraki hissəyə heç baxmayın. Söz önündən əvvələ baxın. Çıldırın necədir cəmdə? Böyle yazıp xəbəri cəmdə vermiş. Veyahut a woman with dark bag. Qara çantalı qadın. With söz önüdür. Söz önündən sonraki hissə məni maraqlandırmır. Əvvələ baxıram. Woman necədir? Təkdə. Xəbər necə olmalı? Təkdə olmalıdır. Üçüncü şəxsin təkdə feilin sonuna hesab artırmaq. Yəni siz oflu birləşmələrdə və söz önlərində həmişə əvvələ baxırsınız. Düzdür, indi bunun qabaqda bir iki dənə xırda istisnası olacaq. Amma hələ ki bunu belə yadda saxlayın ki, oflu birləşmələrdə və söz önlərində əvvəlki hissəyə baxır. Sonrakı hissənin mənbəyi yoxdur.
Ben burada iki tane sözden var idi. To bir de biz. Bax, dərs başlayanda mən belə bir şey dedim yadıma gəlirsə. Xəbərdən sonraki hissənin xəbərə bir dəxli yoxdur, düzdür mü? Bəli. Baba, wants cümlənin xəbəridir, düzdür. Xəbərdən sonraki hissə sənə lazım deyil. Xəbərdən əvvələ bax həmişə, yaxşı mı? Ona görə. Bildim, həmişə, sağ olun. Onu boşuna demədim. Uşaqların ən çox çaşdığı bir şeydir bu. Yenə deyirəm, cümlənin xəbərindən sonraki hissə sizə lazım deyil. Xəbərdən əvvələ baxın uşaqlar. Çünki mübtəda həmişə harda axtarılır? Cümlənin əvvəlində, xəbərdən əvvəlində. Üçüncü sual, üçüncü variant daha doğrusu. Yəlik halla bağlı. Uşaqlar, cümlədə yəlik hal varsa, siz həmişə xəbəri seçəndə yəlik haldan sonra gələn hissəyə baxıram. Many children's idea, çoxlu uşaqların ideyası. Apostrof S yəlik haldır. Yəlik haldan sonra gələn hissəyə baxıram. Idea necədir təkdə? İz yazıb xəbəri təkdə vermişəm. Okey. Dear student points, bu tələbənin qiymətləri. Points necədir? Cəmdə apostrof S yəlik haldır. Yəlik haldan sonra gələn hissəyə baxıram. Points cəmdə olduğu üçün ar yazıb cəmdə vermişəm. Those men hair. Bu kişilərin saçı. Men apostrof S yəlik aldı. Yəlik aldan sonra gələn ismə baxıram. Hair necədir? Təkdə. İz yazıb xəbəri təkdə vermişəm. Some animals poison is in use in medicine. Bəzi heyvanların zəhəri tibbdə istifadə edilir. Apostrof S ya da S apostrofdur. Sonra gələn hissəyə baxıram. Poison necədir? Təkdə. Xəbər necə olmalı? Təkdə olmalı. İz yazıb xəbəri təkdə vermişəm. Qısacası bunu belə deyim. Apostrof S üstəgəl isim birləşməsində xəbər nədən asılıdır? Apostrof S-dən sonra gələn isimdən asılıdır. İsim xəbəri təyin edir. Təkdədirsə təkdə, cəmdədirsə cəmdə. Geri halı bir şey yox. Dördüncü qayda nədir bu ilə bağlı? Necə ki biz bayaq oflu birləşmələrdə və söz önlərində hara baxırdıq? Əvvələ baxırdıq da, düzdür mü? Eyni qayda dördüncüdə da keçərlidir. Əgər cümlədə besides, except, including, excluding, in addition to, as well as far as, with, along with, accompanied by. Bu ifadələr varsa uşaqlar, həmişə bunlardan əvvəlki hissəyə baxıram. Bunlardan sonraki hissəni silin geçsin. Məsələn, baxıram birinci hissəyə. Burada bir with var, düzdür mü? Söz önü. Söz önündən sonraki hissə mənə maraqlı deyil. Söz önündən sonraki hissəni silin. Söz önündən əvvələ baxın. Mən necədir təkdə? Xəbər necə olmalı? Təkdə olmalıdır. İz yazıb xəbəri təkdə vermişim. The Nelsons beside their neighbor. Qonşularla yanaşı Nelsonlar da. Besides var, düzdür. Baxın, məndə besides bu qaydadır. Əvvələ baxırıq həmişə. Əvvəlki hissəyə. Özündən sonraki hissəni silin geçsin. Çaşmamaq üçün. Əvvəldə Nelsonlar var. Familiyaların qabağında Z varsa, o ailənin ümumi bütün üzvlərini bildirir və xəbər cəmdə olur. Nelsonlar cəmdə olduğu üçün have xəbərdə cəmdədir. Except var burada bir dənə. Except, baxın məndə bu qaydadır. All candidates except Mr. John. Mr. John'dan başqa bütün namizədlər nitikdən məmnun qaldı. Except-dən sonraki isə mənə lazım deyil. Except-dən əvvələ baxıram. Candidates, namizədlər cəmdə. Word yazıb xəbəri cəmdə vermişəm. Okeydir, problem yoxdur. Aşağıdakı nümunədə my friend along with my groupmates. Qruplar, qrup yoldaşlarından yanaşı mənim dostum da bizə gəlir. Along with. Baxın. Baba buradadır bu ifadə. 5-10 dənə ifadə uşaqlar. Sadəcə yadda saxlayırıq. Along with-dən sonraki isə məni maraqlandırmır. Əvvələ baxıram. My friend necədir? Təkdə. Xəbər necə olmalıdır? Təkdə olmalıdır. Üçüncü şəxsin təkdində S yazmışam. Belə. Bu da bəndə dördüncü qayda. Əslində, uşaqlar, bu bir şey necədir? Baxın, bu with-dən sonraki hissənin, bax bu hissə, besides-dən sonraki hissə, burada except-dən sonraki hissə, bunların yeri əslində qanun ilə, qrammatik qaydaya görə cümlənin sonudur. Sadəcə, deyim gətirib çaşdırmaq üçün bunları mübtədanın xəbərin ortasında yazır. Mübtədanın xəbərin ortasında yazır ki, tələbə çaşsın. Bunlardan sonraki hissə məni maraqlandırmır. Həmişə əvvələ baxırsınız, yaxşı. Silin getsin, silin getsin. Bunu da silin getsin. Beşinci qayda nədir? Əgər mübtəda vəzifəsində and-di, was-and-di bu ifadələr varsa uşaqlar xəbər həmişə cəmdə olur. Baxın, and, was-and mübtəda vəzifəsində olsa, yəni xəbərdən əvvəl gəlsə, xəbərdən əvvəl, həmişə xəbər cəmdə olur. Rice and water, düyü və su.
are very useful for our body. Bədənimiz üçün çox faydalıdır. Nə? Düyü, nə su. And-lə bağlanıbdır, düzdür mü? Bax, and-lə bağlanan mübtədadır. Xəbər necə olmalıdır cəmdə? Are yazıb xəbərə cəmdə vermişəm. And-də bir də both and-də xəbər cəmdə olur. Both children and their sister are waiting for essential needs. Həm bacılar, həm uşaqlar, həm də onların bacısı vacib xəbəri gözləyirlər. Both and-in xəbəri necə olmalıdır cəmdə? Are yazıb xəbərə cəmdə vermişəm. Doing sport and walking help us to stay healthy. İdman etməklə gəzmək bizə sağlam qalmağa kömək eləyir. Doing sport bir müftada, ayıncı da iki müftada. Əgər and-dan bağlanan iki dənə həmcins xəbər, həmcins müftadalar deyirlər bunlara. Həmcins müftada varsa xəbər necə olmalı? Cəmdə olmalı. Uşaqlar, səhifəni dəyişdirirəm, sual yoxdursa. Dəyişdirirəm. Yaxşı. 6-cı qayda. Əgər mübtəda vəzifəsində, mübtədanın yerində or, neither nor, either or, not only but also varsa uşaqlar, həmişə ikinci tərəfə baxırsınız. Yəni xəbərə yaxın olan hissəyə. Xəbərə yaxın olan hissə cəmdədirsə xəbər cəmdə olur, təkdədirsə xəbər təkdə olur. Məsələn, orada, oradan sonraya baxıram. Neither nor-dan oradan sonraya baxıram. Either orada, oradan sonraya baxıram. Not only but also da but also'na soruya baxıram. Təkdədirsə təkdə olur, cəmdədirsə cəmdə olur. Məsələn, either a mother or her children are moving to another country. Ya ana ya da onun uşaqları başqa bir ölkəyə hələ köçürlər, gedirlər. Either orada nəyə baxıram? Oradan sonraya, ikinci hissəyə baxın həmişə. Oradan sonra necədir children cəmdə? Xəbər necə olmalıdır, cəmdə olmalıdır. Ar yazıb xəbəri cəmdə vermiş. Neither sister nor a big brother. Nə bacılar, nə də onların böyük qardaşı. Nordan sonraya baxıram. Nordan sonra necədir? Təkdədir. Xəbər necə olmalı? Təkdə olmalı. Üçüncü şəxsin təkində isə artırmışam. Not only government, but also people think about global warming. Nəinki hökumət, həmçinin insanlar da qlobal istiləşmələ bağlı fikirləşirlər. Not only but also da but also-dan sonraya baxıram. People necədir cəmdə? Xəbər necə olmalı? Cəmdə olmalı. Think yazıb xəbəri cəmdə vermişəm. Problem yoxdur. Bunu belə yadda saxlaya bilərsiniz. Bu birləşmələrdə ya ikinci hissəyə baxıram, ya da xəbərə yaxın olan hissəyə. İndi sizə hansı rahatsız ondan yadda saxlaya bilərsiniz. Məsələn, uşaqların bəziləri deyir ki, xəbərə yaxın olan sözə baxıram, bəziləri deyir ki, ikinci tərəfə baxıram. İndi sizə hansı rahatsız ona da fikir verin. Yedinci qayda. Mübtəda vəzifəsində tuğlu feil. Ayıncılı feil varsa uşaqlar xəbər həmişə təkdə olur. Bu nə deməkdir? Baxın, deyirəm ki, walking in the fresh air is useful. Təmiz havada gəzmək faydalıdır. Nədir faydalı olan təmiz havada gəzmək? Baxın, cümlənin mübtədası budur. Baba, bu hissə cümlənin mübtədasıdır. Görürəm ki, mübtəda vəzifəsində ayıncılı bir feil var. Walk gəzmək, walking gəzinti. Yəni onun feil isim forması. Amma yenə də feil olaraq qalır. Mübtəda vəzifəsində ayıncılı bir feil varsa, tuğlu bir feil varsa onun xəbəri təkdə olur, yadda saxlayın. Walking in the fresh air is useful. Təmiz havada gəzmək faydalıdır. To do sports, idman etmək. Baxın uşaqlar, burada mübtəda vəzifəsində tuğlu bir feil var. To do sport da olsa düzdür, doing sport da olsa düzdür, hər ikisi düzdür. Amma əsasudur xəbər necə olmalı təkdə? Üçüncü şəxsin təkdə necə artırmışam? Helps. Problem yoxdur. Və yaxud da deyirəm ki, to eat a lot doesn't help us to live longer. Çox yemək bizə uzun yaşamaya kömək etmir. Mübtəda vəzifəsində tuğlu bir feil var, düzdür mü? Mübtəda vəzifəsində tuğlu bir feil varsa xəbər necə olmalıdır? Təkdə. Doesn't. Üçüncü şəxsin təkdə does yazmışam. Do does. Elə bir üçüncü şəxsin təkdə yes artırmışam. Yəni tuğlu bir feil varsa xəbər təkdə olur. Bəs bunun istisnası var mı? İstisna o ola bilər ki, uşaqlar, əgər iki dənə ayıncı and-lə bağlanıbsa, onda xəbər cəmdə olur. Məsələn, mənim yazdığım nümunələrin hamısında bir dənə ayıncı var, bir dənə to var, düzdürmü?
Ama iki tane ing. Bak iki tane ing. Doing bir ing, walking iki ing. İki tane ing and ile both and ile bağlanan iki tane ing varsa xəbər cəmdə olur. Çünki biz bayaq dedik ki, əvvəlki qaydada and'in both and'in xəbəri necə olur cəmdə? Burada da eyni temadır. İki tane ing, əgər and ilə bağlanırsa. İki tane to do da ola bilər, to da ola bilər. Məsələn, both to do sport and to do walk. Fresh to walk daha doğrusu. Fresh air are helping us. Xəbər yenə cəmdə götürürsünüz. Amma belə tək şəkildə olsa, təkcə ing olsa, təkcə to do olsa, onda xəbər təkdə olur. O öz yeri. Törəmə əvəzliklərinin xəbəri təkdə olur. Törəmə əvəzliklərinin bağlı Allah qoysa, əvəzlik mövzusunda danışacağım. Hansılar törəmə əvəzliklər? Bir dənə bunları yadda saxlayırıq. Everybody, everything, everyone, everywhere. Nobody, no one, nothing, nowhere. Anybody, anyone, anything, anywhere. Somebody, someone, something, somewhere. Bunlar törəmədir və törəmənin xəbəri təkdə olur. Somebody is coming toward us. Kimsə bizə tərəf gəlir. Somebody törəmədir. İz yazıb təkdə vermişim. Nothing has been the same since yesterday. Dünəndən bəri heç nəyin olmayıbdı. Nothing törəmədir. Has yazıb təkdə vermişim. Everything was ready when we came in. Biz içəri girəndə hər şey eyni idi. Everything törəmədir. Was yazıb xəbəri təkdə vermişim. Yəni siz bu ifadələri harda gördünüzsə xəbər ancaq təkdə olur. Yaxşı, törəmə vəziklərinin xəbəri təkdə istifadə olunur. 10-cu qayda. There is there are tipli cümlələrdə uşaqlar xəbərə yaxın olan hissəyə baxırıq. Bu nə deməkdir? Baxın, bura yazıram ki, yazıram ki, there is a car and different machines in garage. Və qarajda müxtəlif avadanlıqlar və bir maşın var. Baxıram nəyə? Həmişə zeri zera tipi cümlələrdə uşaqın özünə yaxın olan hissəyə baxın. Burada iz cümlənin xəbəridir. Xəbərə yaxın olan hissə hansıdır? Bax, bax bu hissə. Kar. Kar necədir? Təkdə. Xəbər necə olmalı? Təkdə olmalıdır. İz yadım xəbəri təkdə vermişəm. Bəli. Və yaxud da deyirəm ki, there are many useful books on the shelf. Rəfdə çoxlu faydalı kitablar var. Books necədir? Cəmdə. Xəbər necə olmalı? Cəmdə olmalı. Ar yazıb xəbəri cəmdə vermişəm. Şuralar, indi sizə belə bir şey deyim mən. Zeri zira da yadda saxlayın ki, əndin, boz, əndin hökmü düşür. Zeri zira deyir ki, normalda biz bayaq dedik ki, əndə, boz, əndə xəbər cəmdə olmalı. Düzdür mü? Amma zeri zira deyir ki, qardaş, məndə and da olsa, boz and da olsa, nə istəyir olsun, mən həmişə özümə yaxın olan ismi götürəcəm. Normalda siz fikirləşə bilərsiniz ki, burada and var. Niyə xəbər cəmdə olmalıdır? Çünki artıq burada zeri ziranın qayası işə keçir. Zeri zira deyir ki, qardaş, mən özümə yaxın olan ismə baxıram, məndə yaxın olan isim kardır, o da təkdə olduğu üçün mən xəbəri təkdə tələb eləyirəm. Is. Yəni bunu and-lə boz and-lə qarışdırmayaq. Məsələn, yazıram ki, bax, there was, there were child shops in the street. Küçədə uşaq mağazaları var idi. Baxın, birləşmədir. Mən yazıda gəlsə demişdim ki, iki isim arxa-arxaya gəlsə həmişə hansı ismə baxırdım? 2-3 dənə gəlirsə. Ən sonda gələn ismə baxıram, düzdür. Uşaq mağazaları. Söhbət mağazalardan gedir. Bax, child shop, uşaq mağazaları birləşmədir. Birləşmə şəklində olanda həmişə sonda gələn ismə baxın. Shops cəmdə olduğu üçün böyle yazıb xəbəri cəmdə vermişəm. Çünki söhbət orada uşaqdan getmir axı. Məsələn, desəm ki, uşaq var idi. There is a child. Ya da there was a child. Uşaq var idi. Onda təkdədir. Amma söhbət uşaq mağazalarından gedir. Yəni bir 2-3 dənə bu ilə bağlı sual qabağınıza çıxacaq. Onda birləşmə şəklində olanda sonuncu ismə baxın. And da olsa, boz, and da olsa, zeri zira deyir ki, qardaş, mən həmişə özümə yaxın olan ismə baxıram. Birləşmə şəklində olanda sonuncu ismə baxıram. Yer adı bir şey yox. Yaxşı. Buna bir dənə diqqət edəyərsiniz bundan sonra. Belə. Sonra
Başqa bu ilə bağlı nədir vəziyyət? Bəzi sifətlər var uşaqlar. Onların qabağına Z yazanda cəmlənirlər. Bəzi sifətlər var. Qabağına Z yazanda nə edir? Cəmlənir. Bəs hansılardır bu sifətlər? Old, qoca. Blind, kör. Deaf, kar. Lamp, lal. Disabled, əlil, invalid. Unemployed, işsiz. Poor, kasıb. Rich, varlı. Və yaxud da young, cavan. Dead, ölü. Bunları əsas bilsəz bəsdir. Baxın, bunlar sifətdir uşaqlar. Bunlar sifətdir. Bunların qabağına bir dənə Z yazanda bunlar isimləşir və xəbər həmişə cəmdə olur. Bu nə deməkdir? Baxın bir dənə cümləyə. Old qocadır da, düzdürmü? The old oldu qocalar. The old are respected by everybody. Qocalara hər kəs tərəfindən hörmət edilir. Bu yuxarıda yazdığım sifətlərin qabağına Z yazanda onlar isimləşir və xəbər həmişə cəmdə olur. The blind have difficulty choosing their direction. Körlərin istiqaməti seçməklə bağlı çətinlikləri var. The blind have, körlərin var. Nəyi var? Çətinlikləri var. Blind normalda kördür, o sifət. Amma the blind artıq körlər xəbər cəmdə olur. The unemployed want to live better life. İşsizlər daha yaxşı həyat yaşamaq istəyirlər. Unemployed işsizdir. The unemployed işsizlər. Xəbər də cəmdə. Siz harada bu ifadələr, harada deyəndə, yəni mübtəda vəzifəsi. Baxın, mübtəda vəzifəsində bu ifadələr varsa və qabağında zeyr varsa, cəmlənir, xəbərdə cəmlə olur. Növbəti qayda nədir bu ilə bağlı? Kəsr sayıları ilə bağlı ifadələr var uşaqlar. Kəsr saylarında və faiz bildirən ifadələrdə, kəsr saylarında və faiz bildirən ifadələrdə. Normalda biz oflu ifadədə hara baxırıq? Ofdan əvvələ var, düzdürmü? Və yaxud da söz önlərində əvvələ baxırıq. Bir dənə, iki dənə istisnamız var ki, ofdan sonra gənə hissəyə baxıram. Birincisi kəsr saydır. Kəsr saylarında, bir də faiz bildirən ifadələrdə özündən sonra gənə ismə baxıram. Cəm isim gələndə cəm xəbər olur. Tək isim gələndə tək xəbər olur. Bunu belə yadda saxlayaq. Məsələn, baxdıram ki, kəsr saylarını ümumiyyətlə ingilislər necə deyirlər? Məsələn, mən bura bir yazıram, 3-də 1, düzdürmü? Surəti olduğu kimi deyirlər, məsələn, 1, 1. Məxrəci, 1-ci, 2-ci, 3-cü kimi, 4. 1, 4 oldu 3-də 1. Və yaxud da yazıram ki, 4-də 2, 2, 4. 4-də 2. Yəni, belə deyirlər. Kəsir saylardan sonra gələn ismə baxıram. Cəm isim gələn cəm xəbər olur. Tək isim gələn tək xəbər. One third of the people were from Azerbaijan. İnsanların üçdə biri Azərbaycandan idi. Oflu ifadədir. Ofdan əvvələ baxmalıyam. İstisna kəsir sayıdır. Hardan bildim? Baxın, baxın, burada bir üçdə bir var. Kəsir saylarına nəyə baxıram? Sola gələn ismə. People necədir? Cəmdə. Xəbər necə olmalıdır? Cəmdə olmalıdır. Word yazıb xəbəri cəmdə vermiş. Faiz bilən ifadələrdə faizi göstərmək üçün istifadə olunur ya percent, ya da istifadə olunur percentage. Percentage çox görməmişəm, yəni çox da qabama çıxmayıbdır. Amma ikisi də faiz bilən ifadədir. Baxıram variantlara. 30% of the oil is exported to other countries. Neftin 30%-i başqa ölkələrə ixrac edilir. Faiz bilən ifadədir. Nəyə baxıram? Özündən sonra gələn ismə. Oil necədir? Təkdədir, sahil meysindir. Sahil meysinin xəbər necə olmalıdır? Təkdə olmalıdır. İyiz yazıb xəbəri təkdə vermişəm. Cəm isim gələndə xəbər cəm olur. Sahil meysin gələndə xəbər olur təkdə. Və yaxud da one fourth of the watermelon, qarpızın 4-də 1-i. 4-də 1 kəsir saydı. Özündən sonra sahilə bir meysin gəlib. Xəbər necə olmalıdır təkdə? Üçüncü şəxsin təkdə isə artırmışam. Consist of water, qarpızın 4-də 1-i sudan ibarətdir. Var mı sual bu səhifədə uşaqlar? Dəyişirəm səhifəni. Biraz da səbirli olaq az qalıbdı inşallah. Sonra deyirəm ki, zaman, pul, çəki, ölçü vahidləri nə qədər cəmlənsə belə
Xəbər təkdə götürülür. Bu nə deməkdir? 5 manat, 10 manat, 50 manat xəbər təkdə. 5 kilo, 10 kilo, 50 kilo xəbər təkdə. 5 dəqiqə, 10 dəqiqə, 20 dəqiqə, 30 dəqiqə xəbər təkdə. Və yaxud da 5 kilo, 10 kilo, 50 kilo. 5 kilometr, 10 kilometr, 50 kilometr. Hamısı xəbər təkdə olur. Zamandır, puldur, çəkidir, ölçü vahidləri cəmlənsə belə xəbər təkdə götürülür. Məsələn, 20 manat is very expensive for t-shirt. 20 manat bu t-shirt üçün çox bahadır. Məsələn, 20 manat pul vahididir. Düzdür, cəmdədir. Amma pul vahidləri, baxın pul vahidləri. Nə qədər cəmlənsə belə xəbər təkdə götürülür. Is, xəbər təkdədir. 15 kilometers was very far away from here. 15 kilometre buradan uzaqdır. 15 kilometre uşaqlar ölçü vahidlə düzdürmü? Yolun ölçüsü 15 kilometre. Xəbər təkdə. 30 kilos is very heavy to lift. 30 kilo qaldırmaq üçün ağırdır. 30 kilo o qaldırılan cismin bir dənə çəkisidir. Yəni çəki vahididir. Və kilo. Deməli xəbər təkdə olmalı. İz yazıb xəbər təkdə vermişəm. Zamandır, puldur, çəkidir, ölçü vahidləri. Cəmlənməsindən asılı olmayaraq xəbər həmişə təkdə olur. Bu ilə bağlı testlərdə yenə deyirəm. Bəzi maraqlı nüansları var. Ona görə onları diqqət eləmək lazımdır inşallah. Zaman pul çəkir. Bir də uşaqlar, mənim dediyim qayda ancaq bunlara aiddir. Məsələn, mən burada 5 adam yazacağım. Məsələn, 5 men. Burada artıq söhbət insandan gəlir. Onun xəbəri cəmdə olur. Mənim dediyim qayda zaman pul çəkir. Bir də ölçü vahidlərinə aiddir. Nə qədər cəmlənsə belə xəbər təkdə götürülür. Bəs off ilə verilərsə, qeyri-adi bir şey yoxdur. Mən off-lu ifadədə həmişə hara baxıram? Off-dan əvvələ baxıram. Off-dan əvvəl necədir? Kilos cəmdə. Xəbər necə olmalı? Cəmdə olmalı. Böyle yazıb cəmdə vermişim. Baxın, 30 kilo, 50 kilo, 100 kilo. Bunlar tək şəkildə versə xəbər təkdə olur. O heç. Amma off-lu ifadə şəklində versə, mən hara baxıram off-lu ifadədə? Off-dan əvvələ baxıram. Off-dan əvvəl cəmdədirsə xəbər cəmdə olur, təkdədirsə xəbər təkdə olur. Yəni off-lu ifadə versə o heç. Amma tək şəkildə versə xəbər təkdir. Bir az bir şey yox. On üçüncü qayda. Son iki qaydalarda biraz səbirli olaq. İnşallah ki, öyrənəcəyik. Heç bir problem yoxdur. Belə deyək də uşaqlar. Normalda biz off-lu ifadədə hara baxırıq? Off-dan əvvələ baxırıq. İki dənə istisnamız var idi. Biri 11-ci qaydaydı. Faiz birdən ifadələrinə kəsir sayları. Düzdür. Biri də, baxın, bu Zerestovdan Zehalfovdur. Zerestov Zehalfovdan sonra cəm isim gələndə xəbər cəmdə olur. Tək isim gələndə xəbər təkdə olur. Cəm isim cəm xəbər, sayılə bilməyən isim tək xəbər. Məsələn, baxıram variantlara. The rest of meat was cooked yesterday. Ətin qalanı dünən bişirildi. Zerestovdan sonra necə isim gəldi? Sayıla bilməyən isim. Xəbər necə olmalıdır? Sayıla bilməyən isimdə təkdə. Bozlərdə təkdə yazmışıq. The half of the children speak in different language. Uşaqların yarısı xarici dildə müxtəlif dillərdə danışır. The half of-dan sonra necə isim gəlib? Cəm isim. Xəbər necə olmalıdır cəmdə? Speak yazıb xəbəri cəmdə vermişəm. Speaks təkdədir. Baxın, xəbərdəki s təklik bildirir. Ha, üçüncü şəxsin təkdə s varsa, o onu göstərir ki, mübtəda təkdədir. Onu yadda saxlayın. The half of the apple is rotten. Almanın yarısı çürükdür. Söhbət neçədən almadan gelir bir dənə. Alma necə senin tək? Xəbər necə olmalı? Təkdə olmalı. Sonra bunlarla bağlı uşaqlar. Bura yuxarı qayıdacağım. Baxın, kəmiyyət bildirən sözlərə qayıdıram. Quantifiersa. Quantifiersa qaydalarımız var idi. Baxın, gəlin onları bir də xatırlayaq, çünki bunlarla bağlı sual düşəcək. Qabağımıza çıxacaq. One, each, every, eyzə, neyzə. Bunların xəbəri necə olur həmişə? Xəbər olur təkdə. Sayılə bilən tək isim gəlir, xəbər təkdə olur. Bunlardan sonra həmişə xəbər təkdə olur. Yadda saxlayın. Cəm isim gəlində də, sayılə bilmək isim gəlində xəbər necə olur təkdə. A few, few, both, several, numerous, many, a great many, a good many, very many. Bunların xəbəri həmişə cəmdə olur. Bu quantifierslərə harada gördüksək, özündən sonra cəm isim gəlir və xəbəri də cəmdə tələb edir. Qeyri-adi bir şey yox. Başqa. Much, little, a little,
an amount of, a great deal of, a small amount of, a large amount of. Bunlardan sonra gəl sayılə bilmək isim xəbər olur tək də. Sayılə bilmək isim xəbər tək. All, some, most, more, enough, a lot of, lots of, plenty of. Bunlardan sonra cəm isim cəm xəbər, sayılə bilmək isim tək xəbər gəlir. Yəni bunu belə yada saxlayaq. Özündən sonra gələn ismə baxırıq. Cəm isim gələn cəm xəbər olur, sayılə bilmək isim gələn tək xəbər. Bunlarla bağlı testlərdə qabağımıza çıxacaqdır. Bir də uşaqlar, mənim dediyim qaydaların hamısı, baxın 14-ə yaxın qayda demişəm, əgər mübtəda vəzifəsində olsa keçərlidir. Mübtədadan, belə deyək, xəbərdən sonra gələn hissənin mənim dediyim qaydalar, əgər xəbərdən sonra hansısa biri varsa, onun xəbəri bir dəxli yoxdur. Ona diqqət eləyək, çox xahiş edirəm. Siz mübtədanı seçəndə xəbərdən əvvələ baxın. Yaxşı, cəmdə seçəndə, təkdəsə təkdə. Da, xəbəri seçəndə daha doğrusu əvvələ baxın. Dadaya baxın. Başqa, testlərdə bizi nə gözləyir? Ən çox istifadə olunur. A number of, not a number of. A number of xəbəri necə olur cəmdə? Z number of xəbəri necə olur? Z-dəki T hərfinə yada saxlayın. Təkdə. Bu ilə bağlı sual düşəcək. Siz görürsünüz ki, xəbər təkdədir. Z number of-u götürə bilərsiniz. Xəbər cəmdədir. A number of-u götürüb istifadə edə bilərsiniz. Okeydir, problem yoxdur. Başqa, bir yadıma salın görüm orada başqa biz necə çalışdıracaq. Geyrən bir şey yoxdur əslində. Dediyim qaydalardan kənara çıxmayacaqlar. Siz testləri işləyəndə mən onu rekord eləyəcəm, YouTube-a yerləşdirəcəm. Oradan da özünüz üçün inşallah ki, baxa bilərsiniz. Sonra başqa. Yenə deyirəm, bəzən testdə bir neçə dənə qaydanı verə bilər. Nə demək istəyirəm? Bax, deyirəm ki, məsələn, a part of fruits in the box is sold. Belə bir cümlə verir. Deyir ki, xəbəri tap. Baxıram nəyə. Sonra burada birincisi deməli nöqtələrdən əvvəlki hissə mənə lazımdır. Nöqtədən sonraki hissə mənə maraqlandırmır. Burada bir in söz önü var. Söz önündə mən həmişə hara baxıram? Söz önündən əvvələ. Söz önündən sonraki hissə mənə maraqlandırmır. Söz önündən əvvəlki hissəyə baxıram. Görürəm ki, burada bir dənə of qaydası var. Of-da hara baxıram? Of-dan əvvələ baxıram. Of-dan əvvəl necədir? Part. Təkdə. Xəbər necə olmalı? Təkdə olmalıdır. Moz yazıb xəbəri təkdə vermiş. Yəni demək istədiyin nədir? 2-3 dənə qayda varsa, həmişə xəbərə yaxın olan hissədən baxın. Cümlənin ən başına qədər gəlin. Baxın, görün orada ən sonuncu qayda hansıdır. Məsələn, mən in qaydasını tətbiq elədim. İndən əvvələ baxdım. İndən əvvəl söz önü var. Of var. Of-da hara baxıram? Of-dan əvvələ baxıram. Of-dan əvvəl necə part? Təkdə. Xəbər necə olmalı? Təkdə olmalı. Was da ola bilər. Is da ola bilər və s. Başqa. Keçmiş zamanda uşaqlar, məsələn bir dənə keçmiş zamanda fail yazıram, made. Əgər fail keçmiş zamandadırsa, onu siz təkdə də olsa götürə bilərsiniz, cəmdə də. Eyni şəkildə will. Will təkdə də eynidir, cəmdə də eynidir. Bunların cəm formasının tək forması eynidir. Yəni təbii ki, sizə variantlarda iki variant arasını verməz, qalmayacaqsınız iki variant arasında. Bunların, yəni siz baxdınız ki, mübtəda cəmdədir, bunları da götürə bilərsiniz. Mübtəda təkdədir, yenə bunları götürə bilərsiniz. Okeydir, problem yoxdur. Bu qədər şualar. Var mı sual? Aydın da müəllim. Tamam. Gəlin, indi sizə testlərin üstündə göstərim bunu necə işləmək lazım deyə. Yoxsa bu vaxt söhbəti, vaxt deyəsən nəyə? Vaxt bitir ucaq. 40 dəqiqə bitəndə atırsın. Təzədən yenə qoşularıq bir dəqiqədən. Yəni o qədər mürəkkəb bir şey deyil. Bu qaydalar asandır.
Benim bir sayısı top buradan işleyeceğiz. Yoksa alabak quizler falan işleyeceğiz. Yok Nihat, alabak quizler göndereceğiz.